Rusiya Ukraynadan sonra növbəti hədəflərini müəyyənləşdirir. Moskva Ermənistan və Mərkəzi Asiyadakı dayaqlarının zəifləməsindən narahatdır. Kremlin təbliğatçısı Vladimir Solovyov bildirib ki, Moskva Ukraynaya tətbiq etdiyi yanaşmanı sözü gedən ölkə və regiona da təkrarlamalıdır. Solovyov Rusiyanın Ermənistanı itirməsinin ciddi nəticələr doğura biləcəyini deyib. Hətta o, bunun qarşısının alınması üçün hərbi əməliyyatın keçirilməsinə dair çağırış edib. Maraqlısı budur ki, işğal çağırışları edən Vladimir Solovyov 2013-cü ildə Ermənistanın Şərəf ordeni ilə təltif olunub. Rusiyalı telejurnalistin bu açıqlamaları İrəvanda narazılıqla qarşılanıb. İndi isə Ermənistanda bu mükafatın onun əlindən alınmasına dair fikirlər səsləndirilir. Ermənistan özünü Rusiyadan tam asılı vəziyyətə salan bir dövlət olmasaydı, bugün Vladimir Solovyov və yaxud rəsmi Moskvanın digər ruporları Ermənistana münasibətdə bu fikirləri səsləndirməzlər. Öz ərazisinin bir hissəsində Rusiya bazasını, sərhədlərində Rusiya sərhədçilərini saxlayıb, digər yerlərində isə Avropanın ayrı-ayrı dövlətlərinin qüvvələrini yerləşdirərkən bunu düşünməli idi. Nəticə çıxarmalıdırlar ki, onlar da günlərin birində Ukraynaya göstərilən dəstəyi heç vaxt görməyəcək dövlətlərdirlər və onlar anlamalıdır ki, bu amil onları daha ciddi sirkələnməyə, daha ciddi ehtiyatlı olmağa deməli vadar etməlidir. Vladimir Solovyov düşünür ki, Rusiya təsir zonasını genişləndirməlidir. O, Mərkəzi Asiyanı bizim adlandırıb. Solovyov bildirib ki, Moskva Suriya və Venezuelaya deyil, yaxın ərazilərə nəzər yetirməlidir. Onun sözlərinə görə, əgər hansısa ölkə Rusiyanın həyati maraqları zonasına düşərsə, orada istənilən hakimiyyət ola bilər. Təki anti-Rusiya olmasın. Yerli media yazır ki, telejurnalist bu açıqlamalarında təkcə Ermənistanı deyil, Gürcüstanı da nəzərdə tutur. O, bildirib ki, Moskva Venezuelanın prezidenti Nikolas Maduro'nun oğurlanması ilə müqayisə oluna biləcək əməliyyat həyata keçirə bilər. İşğal çağırışları ilə kifayətlənməyən Solovyov milli doktrinanın hazırlanmasını da vurğulayıb. O, Kremlin bu yolla təsir zonasını müəyyənləşdirəcəyini deyib. Vladimir Solovyov və bu qəbildən olan insanlar faktiki olaraq Kremlin danışan ağızlarıdır. Yəni Kreml rəsmi şəkildə vermədiyi heç bir açıqlamanı bu şəxslərin üzərindən verir. Üstədə bu məsələdə Ermənistan daxilindəki 5-ci kanunun aktivləşdirilməsi, Paşinyana ehtimal sui-qəsd təşkil edilməsi və təbii ki, hərbi çevriliş variantları gündəmdədir və Mərkəzi Asiyanın da bəzi ölkələri təbii ki, bu risk qrupuna daxildir. Rusiyalı telejurnalistin postsovet ölkələrini hədəfə alan açıqlamasında Azərbaycanın adını çəkməməsi də diqqətdədir. Ekspertlərin fikrincə, Moskvanın Bakıdakı təsir mexanizmlərinin işə yaramaması öz sözünü deyir. Rusiyanın hazırda Azərbaycana təsir imkanları kifayət qədər azdır. Qarabağ münaqişəsinin həll edilməsindən sonra erməni kartını itirən Rusiya Azərbaycandakı 5-ci kolonda zəifləməsindən sonra təsir mexanizmlərini get-gedə aşağı salınıbdır. Bu baxımdan da faktiki olaraq Kremlin Bakıya təsir imkanları indiki məqamda o qədər də çox deyil. Yəni bu məsələdən bəlkə də ən az narahat olunması ölkə Azərbaycandır. Vladimir Solovyov Moskvanın əsas təbliğatçılarından sayılır. Rusiya prezidenti Vladimir Putin ona 3-cü dərəcəli vətənə xidmətə görə ordenini şəxsən təqdim edib. Onun Kreml siyasətinin gələcək proqnozlarına dair açıqlamalar verdiyi bildirilir. İndi də Solovyovun bu çağırışları Moskvanın Ukraynadan sonraki işğal planının bir hissəsinə aid olduğu deyilir. Analitiklərin fikrincə, Kreml belə vasitəçilərlə həmin ölkələrə də xəbərdarlıq mesajı verir. Rusiya bu yolla təsir dairəsindən uzaqlaşan dövlət yenidən çənginə almağa çalışır. Görünür, Moskva əsrlərdir yürütdüyü parçala hökmranlıq et siyasətindən əl çəkmək niyyətində deyil.